Türk Şurasının nümayəndə heyətinin Ağdam səfəri davam edir. Səfərlə bağlı detallı məlumatları bizə Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev verəcək. Hikmət müəllim, xoş gördük. Xoş gördük. Səfərlə bağlı istəyirəm ətraflı məlumat verəsiniz. Bildiyiniz kimi 2019-cu ildə oktyabr ayında Azərbaycan Respublikasında Türk Dili Dövlətlərinin Əməkdaşlıq Şurasının 7-ci zirvə toplantısı keçirilmişdir. Zirvə toplantısında çıxış zamanı möhtərəm cənab prezident tərəfindən bir daha da qeyd olundu ki, Azərbaycan öz sədrliyi dövründə təşkilat çərçivəsində əməkdaşlığın hər tərəfli inkişafına töhfə verməkdə davam edəcəkdir və bu xüsusda da Türk Şurası çərçivəsində müxtəlif tədbirlərə Azərbaycan Respublikası ev sahibliyi edir və media sahəsində də əməkdaşlıq Türk Şurası çərçivəsində vacib istiqamətlərdən biridir və bu xüsusda da Türk Dili Dövlətlərinin Əməkdaşlıq Şurasının üzv ölkələrinin media məsul rəhbər şəxslərinin toplantısı Bakıda keçirildi və bu toplantının davamı olaraq ümumiyyətlə Türk dünyasının mədəni tarixində böyük bir rolu olan, əhəmiyyətli bir mövqeyə malik olan Qarabağın mədəni irsinin Ermənistan tərəfindən işğal dövründə dağıdılmasının əyani olaraq göstərilməsi məqsədi ilə belə bir səfərimizə təşkil olundu ki, onlar yerində bu vandallıqla vəhşiliklə tanış olsunlar. Təşəkkür edirəm ətraflı məlumat üçün. Qeyd edək ki, müsahibimiz Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev idi. Ağdama Türk Şurasının nümayəndə heyətinin səfəri ilə bağlı Hikmət Hacıyev bizə ətraflı məlumatlar verdi.